Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun Arxeoloji Abidələri Toplusu şöbəsində əməkdaşları Astara rayonu ərazisində qaya üzərində inşa olunan müşahidə və müdafiə qalası olan Divəkə və ya Əlişə qalasında arxeoloji qazıntı işlərinə başlayıblar. Qazıntı zamanı çoxlu sayda saxsı qab qalıqları, şirli və şirsiz qab qırıqları, fayans tipli qab qalıqları, eyni zamanda miniatür tipli saxsı qab da aşkar olunub. Abidədə aşkar olunan və xüsusi diqqət çəkən daş parçası üzərində kobud şəkildə təsvir olunan şir başıdır. Abidənin cənuba doğru istiqamətində tikinti qalığı da mövcuddur ki, həmin tikinti qalığı yaşayış yerinə bənziyir. Qazıntılar zamanı müxtəlif maddi mədəniyyət nümunələrinə aşkar olunmuşdur. Həmkini qazıntılar zamanı bir neçə hovuzlar, su hovuzlarının aşkar olunması, su anbarının aşkar olunması və su boru xəttlərinin izlərinin bugünə qədər qorunub saxlanılması, hovuzların daxilində belə su boru xətlərinin izləri bugünə qədər qorunub saxlanmışdır. 13-cü əsrdən etibarən Azərbaycan mədəni mərkəzlərindən biri Təbriz olduğundan, məhz Elxanilər dövründən başlayır. Təbriz olduğundan Təbrizdə olan memarlıq üslubu və miniatür sənəti bütün Azərbaycan memarlıq abidələrinə öz təsirini göstərmişdir və burada da bunun izlərini görmək mümkündür. İlqar Mustafayev, Qurban Vidadoğlu bugün informasiya proqramı üçün.